Türkiyə Rusiyadan Su-35 və Su-57 qırıcılarının alınmasını istisna etmir. Lakin prioritet məsələ 5-ci nəsil qırıcı təyyarələrin hazırlanmasıdır. Qalan Yusriya Novistiyasına da xəbər verir ki, bunu Respublika Sənaye və Texnologiya Naziri Mustafa Varank bildirib. Əgər Rusiyanın bizim cari tələbatımıza cavab verən döyüş təyyarəsi varsa, bu təyyarələri silahlanmamıza qəbul etmək barədə problem yaranmasa, əlbəttə biz Rusiyadan və ya digər Avropa ölkələrindən təyyarə ala bilərik. Bu mənada bizim qəti mövqeyimiz yoxdur deyə Varank Türkiyənin Su-35 və Su-57 təyyarələrini ala biləcəyi ilə bağlı sualı cavablandırarkən bildirib. Onun sözlərinə görə bu məsələlər tez-tez iki ölkə liderlərinin görüşlərində də qaldırılır. Əlbəttə, bizim prioritetimiz ilk növbədə 5-ci nəsil qırıcı təyyarələrin hazırlanması məsələsində Türkiyənin öz imkanlarının inkişaf etdirilməsidir. Amma Rusiyanın bizim tələbatımıza cavab verən təyyarəsi varsa, Türkiyə onu alacaq deyə Varank əlavə edib. Su-57 5-ci nəsil döyüş təyyarəsi hava, yerüstü və suüstü hədəflərin bütün növlərini məhv etmək üçün nəzərdə tutulub. Tərtibatçıların bildirdiyinə görə yüksək manevrliyin səssiz uçuşu yerinə yetirmək imkanı ilə birləşməsi, həmçinin müasir bort avadanlıqları kompleksi və az nəzərə çarpması Su-57-nin rəqiblərdən daha üstün olmasını təmin edir. Təyyarə ilk dəfə 2010-cu ildə havaya qalxıb. Rusiya Federasiyası Hərbi Kosmik Qüvvələrinin 76 Su-57-nin tədarükü üçün müqaviləsi Ordu 2019 forumunda imzalanıb. Rusiya ordusu üçün ilk serial istehsalı 2020-ci ildə gerçəkləşdirilib.